Allah'ım, sen kömək ol. Sən gücsüzlərin gücüsən. Pərvərdigara balalarıma kömək ol. Onları xatadan, baladan qoru. Pis adamlardan qoru, pərvərdigara. Qorxma, yemərik səni. Gecəni bu vaxtı hara belə? Hava bu istidə dərsdə oturma olmaq. Bax, nəsə lazım olsa çəkinməyin. Səni alaram ayağımın altına it kimi çırparam. Yazıq arvad gecə gündüz işləyir ki, biz oxuyaq. Hara qaçsın ha?